Ata. Nece sen ata? Yine bir soğuk uygularda 15-20 ilden bir o şekilde soğuk. Mesela Mart ayında. Olmuş ve Türk olup gitti zaten. Hemşe benim de şimdi. Hemşe benim de. Eslemiş bana. Geldim. Geçmemişim. Daha doğrusu neçə vaxtı Bakının küləyindən uzaq idim. İndi gələndən görüm. Yaman dəhşətli bir küləy var. Alışmam lazımdır. Bugün getdim, biraz baxmışlarımı gördüm. Və artıq işə hazıram. Pasiyentlerim dünən məni görüb ki, artıq Azərbaycandayam. Hansı filiala yazılıblarsa, zəngir qızdan canını alıblar ki, bəs nəhər çıxan artıq Azərbaycanda da axı. Bizi qəbul eləsin, narahat olmayın. Allah'ım nə çizmiş, nə çizmiş. Bəh, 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 mənim xoş gəldim partisidir şəkli. Hə, aşkım. Nə gözəldir, nə çəkmişsən burada görüm. Başa sal mənə. Böcək. Ay Allah, nə şirindir. Nə gözəl çəkmişsən, fantaziyası geniş uşaqlar həmişə belə şəkli hatəli çəkirlər. Bir ev rəsmində nə qədər çox element var. Allah, aşk deyil bu, aşk da, aşk da. Darıxmışdın mənim üçün. Aşk böcəyim. Nə tərsən, necəsən? Yaxşı. Gəl yanıma, gəl. Özləmişdin məni. Onun onun həyatı. Səhər getdin dərsə, mən görə bilmədin. Gec gəlmişdim axı. Neynəmişsən mənsiz? Evdə olmuşam. Evdə olmuşam. Maşallah, dərslərindən AB almışsan, Əhsən sənə. Matematikadan, riyaziyyatdan almışsan. Onun sıra Azərbaycan və ədəbiyyatdan. Azərbaycandan 97%. Ay Allah, aferin. 97 puan almışsan 100 puanla. Əhsən sənə, ürəyim. Ağul küpüm. Ana üçün ən böyük hədiyə bu oldu mənim. Ən böyük hədiyəm bu oldu. Sən mənim hədiyəmsən, balamsan, ürəyimsən. Ay Allah, ay Allah. Baxın. Bura her şey. Instagram paylaşmıyor. Buralarımda çıkıyor. Buralar, buralar, buralar. Emeller gel niye girmiyorsun? Instagram 100% paylaşacaksın ha. Değil mi sen ey Allah hakkı? Süper. Darıxmışsan mı siz? Ne kadar? Ne kadarsın demek olmadı çünkü çoktu. Çoktu. Dehşet çoktu. Ne kadar? Ne çekin neydi yokuydum? Ama bir ay olar. Öyle hissedin. Öyle mi bilin seni anladım. Uri, mən bədənim sənə ayrılmağı bilmir ki, buraya hər şeyim çatır. Bədənim mədən arzulayırdı, ürəyin, qəlbin, ağlın, zihnin. Can, gəl qucuma, gəl, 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 gəl.